Paris'te ise 28 May Müstəqillik gününə həsr edilən klassik musiqi konserti təşkil olunub. Konsertin rəsmi hissəsində respublikaçılıq ənənələrimizin 104 illik tarixinə nəzər salınıb. Müasir Azərbaycan dövlətinin cümhuriyyət ideyalarını uğurla davam etdirdiyi vurgulanıb. Azərbaycanın Dostları Assosiasiyasının təşkil etdiyi klassik musiqi konsertində xalq artisti Fidan Hacıyeva tanınmış piyanoçu Könül Hüseynovanın müşayiəti ilə klassiklərin əsərlərini ifa edib. Üzeyir Hacıbəyli, Qara Qarayev, Müslüm Maqamayevin musiqi irsindən nümunələr qonaqların könlünü oxşayıb.